Realdasız, hazırda Bakı şəhəri üzrə təhsil işçilərinin ənənəvi sentyabr konferansı keçirilir. Tədbirdə çıxış edən təhsil naziri Emin Əmrullayev yeni tədris ilində qarşıda duran vəzifələr haqqında məlumat verir. Həm də gələcək haqqında çox düşünsünlər. İkinci vurğulamaq istədiyim söz, bu sözdə bilirəm ki, o qədər də insanların xoşuna gəlməyən sözdə, amma istəsək də istəməsək də pandemiya sözü ilə yəqin ki, bu tədrisində yenə birgə yaşamağa məcbur olacaq. Amma eyni zamanda bu sözə iki tərəfdən yenə də baxmağı təklif edirəm. Bir tərəfdən nə qədər də öyrənmədiyimiz və özümüzü rahat hiss etmədiyimiz bir şəraitlə üzləşsək də, eyni zamanda məsələnin digər tərəfinə baxsaq, pandemiya istər Azərbaycan təhsilinə, istər cəmiyyətimizə iki mənada həm boşluqları göstərdi, həm də bizim qısa zaman ərzində zərurət yaranarsa nə qədər tez zamanda dəyişikliklər edə biləcəyimizi göstərdi. Bir neçə il bundan əvvəl 1 milyon şagirdin və 100 mindən artıq təhsil işçisinin vahid platformada birləşərək onlayn tədris etməsini kim söyləsəydi, yəqin ki, bu fikir ümumiyyətlə qəbul edilməzdi və dinlənilməzdi və yəqin ki, üstündən çox tez bir zamanda keçib qeyri-real təkliflər kateqoriyasına aid edilərək icra edilməzdi. Amma çox qısa zaman ərzində Azərbaycan müəllimi, Azərbaycan məktəbi bütün çətinliklərə baxmayaraq, bütün narazılıqlara baxmayaraq həmin onlayn tədrisi, teledərsləri 3500-dən artıq dərsi Azərbaycanda olan milyondan artıq şagirdə, 1 milyon 500 min şagirdə təqdim edə bildi. Və mən bu mənada pandemiyanın qısa müddət ərzində, yox uzun müddət ərzində post-pandemiya dediyimiz dövrdə yenə də şagirdlərimizin keçmişə baxıb şikayət və ya tərif yox, daha çox gələcəyə baxıb yaranan imkanları düzgün qiymətləndirilməsini istərdim ki, məktəblərimizdə təşviq edək. Üçüncü danışmaq istədiyim, yaxud ifadə etmək istədiyim mərkəzi sözlərdən biri yəqin ki, innovasiyadır. Düzdür, bu söz tez-tez işlədilir və biz innovasiya haqqında danışdıqda bəzi hallarda, təbii ki, həmişə yox, bəzi hallarda ağlımıza gələn birinci məsələ robotlar və yaxud da digər rəqəmsal, yeni, əvvəl görmədiyimiz alətlər, əşyalar, avadanlıqlar gəlir. Amma unutmamalıyıq ki, innovasiya həmişə bizim cəmiyyətimizdə olub. Onun kompüterlərlə və yaxud robotlarla bu gün əlaqəsi var. Amma əvvəlki dövrlərdə innovativlik daha çox əvvəl edilməyən və yeni problemin, mövcud problemin həllinə yeni bir yanaşma formatında yeni təkliflər, yeni həllər anlamında işlənib. Bu mənada yəqin ki, təhsilimizin daim innovativ olmağa və yenilənməyə böyük bir ehtiyacı var. Və yəqin ki, bu yenilənmə sözünün ətrafında biraz daha uzun dayanmaq istəyirəm. Bu mənada ki, bizim bir çox məsələlər haqqında danışdıqda ən vacib dəyər və yaxud ən vacib bacarıqlardan biri bəzi problemlərimizi etiraf edib onlara doğru birlikdə addımlamağımızdır. Yəni, həqiqət bundan ibarətdir ki, bəli, son illər ərzində, 7-8 il ərzində Təhsil Nazirliyi tərəfindən bir çox sahələrdə çox şaxəli işlər görülüb, bunlar haqqında bugün təqdimat edildi, layihələr və onlarınla bağlı rəqəmlər sizin diqqətinizə çatdırıldı. Amma eyni zamanda hətta təhsil o qədər sürətlə inkişaf edir ki, 8 il bundan əvvəl tətbiq edilmiş yeniliklər ola bilər ki, 2021-ci ildə artıq öz əhəmiyyətini müəyyən mənada itirib və ya onların təsirləri 2013-2014-cü ildə olduğu qədər effektiv və səmərəli deyil. Bu anlamda bəzi məsələləri istərdim ki, biraz daha çox qabardım. Birinci məsələ təbii ki, təhsilin məzmunu ilə bağlıdır. Biz etiraf etməliyik ki, təhsilimizin məzmunu əsaslı şəkildə dəyişməli və yenilənməlidir. Bu mənada ki, təhsilimizin məzmunu nəyib ki, son 8 ildə tam səhvini desəm,
son bir neçə 10 illikdə düşünmürəm ki, əsaslı şəkildə dəyişib. Xüsusilə də dərsliklərdə yazılmış məzmun deyil, sinif otaqlarındakı müəllimlərimiz tərəfindən tədris edilən məzmunun əsaslı dəyişikliyə ehtiyacı var. Çünki Təhsil Nazirliyi və ya Təhsil İnstitutu fərqi yoxdur. Müəlliflərimiz əsaslı şəkildə dərsliklərdə dəyişikliklər edə bilsələr də, təəssüf ki, eyni sürətlə həmin dəyişikliklər sinif otağına düşünürəm ki, hələ gəlib çatmayıb. Və bu mənada qarşımızda yəni fərqi yoxdur. Təhsil Nazirliyinin idarə etmə heyəti olaq və yaxud ayrı-ayrı məktəb direktorları, müəllimləri, valideynləri olaraq bu ehtiyacı düzgün başa düşməli və təhsilin məzmununun da digər sahələrdəki dəyişikliklərlə eyni sürətdə, yəni çox sürətlə dəyişməsini qəbul edib etiraf etməliyik. Yəni bunu etiraf etdikdə düşünürəm təhsilimiz daha sürətli inkişaf edər, nəinki biz onu etiraf etmədən təhsilimizin məzmunu haqqında sadəcə olaraq xoş sözlər söyləməklə işə yararlı ola bilərik. İkinci məsələ bugün çox danışıldı və dəfələrlə də bu barədə danışılıb ki, hər bir təhsil sisteminin gücü onun müəllimlərinin gücündən asılıdır. Məndən əvvəl çıxış edən metodist xanıma öz təşəkkürümü bildirirəm müəlliməyə, çünki tamamilə düşünürəm doğru etiraflar etdi, xüsusilə dərs planlaşdırılması və dərslərin məqsədi ilə bağlı. Təbii ki, bu bütün məktəblərə aid deyil, amma bir çox hallarda biz etiraf etməliyik ki, sinif otağına girən müəllimimizin həmin 45 dəqiqə ərzində öyrənməni necə təşkil etməsi və dərsin sonunda şagirdlər nə öyrəndilər sualının cavabı bizim təhsilimizin əsas sualıdır və əsas məqsədidir. Bu daha önəmlidir və bu tipli konferanslarda, müxtəlif çıxışlarda yəqin ki, şagirdlər öyrənir yoxsa yox, öyrənirlərsə nə qədər öyrənirlər, onların öyrəndikləri onlar üçün nə qədər faydalıdır, çox vacib məsələdir. Bu mənada müəllimlərimiz təbii ki, bir mənalı olaraq təhsil sisteminin ən vacib hərəkət verici şəxsləridir və istər metodik xidmət, istər ixtisas artırma təlimləri, istər müəllimlərimizə olan dəstək tədbirlərini təkmilləşdirməyə böyük bizim ehtiyacımız vardır. Üçüncü istiqamət yəqin ki, qiymətləndirmədir və qiymətləndirmə ilə bağlı yenə də Mehriban xanımın təqdimatında Azərbaycan dili, riyaziyyat və xarici dili fənni üzrə göstərilən diaqramları istəyərdim sizin diqqətinizə çatdırım və yaxud xatırladım. Həmin diaqramlarda gördünüzsə çox maraqlı bir təzad var idi. Biz həddən artıq çox, yəni şagirdin, həddən artıq çox dedikdə, yəni müqayisədə daha riyaziyyat fənnimizdə daha çox şagirdin, daha çox bal yığmasını, Azərbaycan dili fənni üzrə daha az bal yığmasını gördük. Fikrimcə bu balları bir anlıq bir kənara qoyub, ümumiyyətlə yenə də nəyi qiymətləndirdiyimizi və niyə qiymətləndirdiyimizlə bağlı səmimi olaraq tək təhsil nazirliyi deyil, cəmiyyət olaraq daha geniş diskussiya və dialoqa ehtiyacımız var. Çünki bizim təhsil nazirliyi olaraq gördüyümüz və hiss etdiyimiz daha çox gündəliklərə, dəftərlərə və hansısa sənədlərə yazılan ballardır. Çünki bu ballar təbii ki, insanların həyatını müəyyən edir, onların bir mərhələdən digər mərhələyə keçidini bəlkə də müəyyən edir və uzun müddətli mənada onların həyatda uğurlu olub-olmaması meyarı kimi də qəbul olunur. Amma məhz bir neçə dəqiqə bundan əvvəl çıxış edən şagirdimizin timsalında onu deyə bilərəm ki, səhv etməsə 280-dən çox bal toplanmış bu şagirdimiz peşə təmayili siniflərdə təhsil almaq seçimini edib və 280-dən yuxarı bal toplamaq sadəcə olaraq onu deyim ki, ən pis halda belə deyək, ölkə üzrə top 5% şagird arasında olmaq deməkdir, bəlkə də 3%-dir, indi statistikanı əzbər bilmirəm. Amma bu anlamda qiymətləndirmənin insanın həyatındakı sonrakı rolu haqqında, yəni bizim süni şəkildə yaratdığımız və insanları həmin o paylanmalara görə bölüb uğurlu və uğursuz adlandırmağımız istiqamətində məncə səmmitsəm yenə də böyük müzakirələrə ehtiyac var və bu sahədə təbii ki, istər peşə təhsili yalınır. Yəni, az bal toplamış insanlar peşə təhsilindən yüksək bal toplamış insanlarımızın isə ali təhsilə getməsi və ya məktəbimizin
məzunlarının neçə faizinin ali təhsil alması, ali təhsil müəssisələrinə qəbul olunması təbii ki, meyar olmamalıdır və bu görüşdən əvvəl Etibar müəllimin də bir neçə il bundan əvvəlki müəllimlərin, bir neçə 10 il bundan əvvəlki müəllimlərin qurultayında ümumili liderimizin çıxışından gətirdiyi stat da eyni mənadaydı ki, ali təhsil müəssisələrinə qəbul məktəblərin fəaliyyətinin yeganə meyarı olmamalıdır. Və istər məzmun, istər müəllim, istər qiymətləndirmə haqqında danışanda Azərbaycan Respublikasının Təhsil Nazirliyi üçün bu islahat prosesinin mərkəzində duran şəxslər olaraq məktəb direktorlarının fəaliyyətini mən elə gəlir ki, önə çəkməliyik. Bəli, son 8 il ərzində məncə biz məktəb direktorlarının seçilməsi, təyinatı prosesində xeyli prosedur olaraq irəliyə addım atmışıq. Amma eyni zamanda da və bu zalda da xeyli sayda insan məhz bu prosedurdan keçərək, bu müsabiqələrdə iştirak edərək məktəb direktoru adına layiq görülüb. Amma bu istiqamətdə də məncə yaxın aylar ərzində, yəni növbəti mərhələlərdə əsaslı dəyişikliklər etmək və məktəb direktorlarının seçimində standartlaşmış imtahanlar yox. Çünki standartlaşmış imtahanların faydası həmişə bu və ya digər formada şəffaflığın yaradılması və yaxud korrupsiyaya mübarizə baxımından həmişə faydalıdır. Amma bu problem aradan qalxdıqdan sonra səmərəlli və düzgün seçim baxımından, yəni səmərəli ilə şəffaflığa bir-birinə məncə qarışdırmamalıyıq. Çünki bunlar iki ayrı-ayrı məsələlərdir və bir hədəfə əgər çatırıqsa, digər hədəfi qurban verməməliyik. Bu mənada məktəb direktorlarının bir seçilməsi, iki fəaliyyətinin qiymətləndirilməsi, meyarlarının düzgün müəyyən edilməsi, onların şəffaf şəkildə ictimaiyyətlə bölüşülməsi baxımından da bir xeyli işlər görülməlidir və biz bunu planlaşdırırıq ki, məktəb monitorinqlərinin həyata keçirilməsi olduqca vacibdir. Əsas meyarlar olaraq sənədlərin düz olub-olması deyil və yaxud vaxtında jurnalların yazılıb-yazılması deyil. Çünki biz düşünürük ki, bəli, məktəbdə sənədlər vaxtında yazılmalıdır və bu ən maksimum məktəb fəaliyyətinin 5-10% üçün qiymətləndirməyə əsas verir. Amma ən başlıcı olaraq şagirdlər öyrənir, yoxsa öyrənmir. Öyrənmə prosesi baş verir, yoxsa baş vermir sualına cavab tapmaq üçün bu monitorinqləri etməyə düşünürük. Və bu monitorinqlər şagird nailiyyətlərinin qiymətləndirilməsi üzərindən deyil. Daha çox məhz fəaliyyətin və proseslərin qiymətləndirilməsi, ölçülməsi, nə yönəlməsini planlaşdırırıq. Və bu iki alətin, yəni məktəb monitorinqlərinin daha çox aparılması və eyni zamanda da metodik xidmətin və yaxud təlimə dəstək xidmətinin bu il ərzindən düzümüzə gələn tədris ilində yəqin ki, daha çox Bakı, Sumqayıt və Abşeron məktəblərini əhatə etməklə daha sıx aparılması, həmin nəticələrin ictimaiyyətə təqdim edilməsini planlaşdırırıq. Yəni, düşünürəm ki, ictimaiyyətin mənəvi haqqı, hüququ var ki, məktəblərdə baş verən proseslər haqqında Təhsil Nazirliyi tərəfindən yazılı hesabatları oxusunlar, bilsinlər və bununla bağlı müzakirələri həmin o predmeti, həmin hesabatlar əsasında aparmağımız daha düz olar. Və təbii ki, yalnız ölçmə, monitoring aparmaq prosesin bir hissəsidir. Dediyim ki, məktəbə dəstək, müəllimə dəstək olduqca bu prosesin digər vacib hissəsidir. Və innovasiyalardan danışmağa başlayıb bura qədər gəldim, amma bütün bu prosesləri mənə görə innovativlik əmsalı olduqca böyükdür. Və gördüyünüz kimi prosesdə yəqin ki, bizim robotlara və kompüterlara yox, insanlara və yəqin ki, daha çox dürüst və dəyərli insanlara olan ehtiyacımız böyükdür. Və bu məqamda yəqin istərdim ki, xüsusi olaraq qeyd edim və xatırladım ki, 44 günlük vətən müharibəsi və əldə etdiyimiz digər uğurlar, əgər onların hər birini biz detallı xalq olaraq təhlil etsək, kökündə dəyərlərin və bir sıra əsasən dəyərlərin durduğunu görərik. Belə ki, insani dəyərlər və bu dəyərlərin gələcək nəsildə formalaşması şagirdlərin kimya, fizika, Azərbaycan dili, riyaziyyat
testlərində göstərdiyi nəticələrdən mənə görə daha yüksəkdə duran bir meyardır. Amma təəssüf ki, bu meyarı testlərlə hələ ki, ölçmək üsulu bəşəriyyət tərəfindən kəşf edilməyib və xalqlar və cəmiyyətlər bu dəyərlərin ölçülməsini üzləşdikləri böhran hallarında və yaxud vətən müharibəsi timsalında, böyük zəfər savaşlarında və həmin zəfərlərin qazanılmasında görürlər. Və mən elə gəlir ki, təhsil sistemimizin ümumilikdə dəyərlərlə, vətənpərvərliklə bağlı olan hissəsinin bir müəyyən mənada biz sınaqdan çıxdığını da gördük 44 günlük vətən müharibəsində. İstər xalqımızın birlik nümayiş etdirməsi, istər vətənə sədaqət və həmin dövrdə müharibənin gedişində bir ideyaya xidmət etmək baxımından bu dəyərlərdə biz böyük bir həmrəylik gördük. Amma yenə də keçmişə yox, gələcək haqqında danışsaq, xüsusi olaraq vurğulamaq istərdim ki, dürüstlük, məsuliyyətlilik, çox sadə olan yalan danışmamaq, başqa insanlara ziyan vurmamaq və siyahını uzada biləcəyim şəkildə bunlar hər biri dəyərdir, yəni başqa insanlara hörmət etmək. Bu dəyərlərin təşviq edilməsi məktəbimizin ən vacib mərkəzində duran bir məsələ olmalıdır. Və dəyərlərdən danışmışkən onu da qeyd etmək istərdim ki, bu ilki Təhsil Nazirliyi tərəfindən hər il sual verilir ki, bəs bu il tədrisdə hansı yeniliklər olacaq? Azərbaycan dili və Azərbaycan dilində ümumiyyətlə tədris edilən fənlərin sayının artırılması və Azərbaycan dili fənninin saatlarının qeyri dillərdə tədris olunan siniflərdə sayının artırılması məhz bu fikrə xidmət edir. Çünki biz bir tərəfdən görürdük ki, bəzi hallarda, düzdür dediyim ki, bu hallar çox az hallardır. Bəzi hallarda bizim imtahanlarda təəssüf ki, gənclərimiz Azərbaycan dilindən yetərli balı toplamayan gənclərimiz də var idi. Yəni 11 il Azərbaycan məktəbində oxuyub Azərbaycanın dövlət dilindən kafi qiymət almamaq, yəni qeyri-kafi qiymət almaq və ya minimum balı toplamamaq müəyyən mənada düşünmürəm ki, yaxşı haldır və bunu yəqin ki, bütün məktəblərimiz öz nəzarətində saxlamalı və Azərbaycan dilinin tədrisinə, o cümlədən də bu dildə tədris edilən məzmuna xüsusi diqqət yetirməlidir və bu mənada zəfər tarixi üzrə tədris olunacaq kursunda bütün məktəblərimizdə yalnız Azərbaycan dilində tədrisi qərarı, o cümlədən ibtidai hərbi hazırlıq dərslərinin də Azərbaycan dilində tədrisi qərarı məhz bu məntiqə əsaslanır. Yenə də burada məsələ hansısa başqa dillə və yaxud başqa dilə qarşı bir problem bir mövqedən deyil. Biz ikinci istiqamət olaraq da məhz həmin məktəblərimizdə xarici dil fənlərinin daha səmərəli keçirilməsi, istər xarici dil olaraq rus dili, istər ingilis dili, istər fransız, alman və digər dillər bizim məktəblərimizdə tətbiq olunur. Onlara daha çox diqqətin ayrılır. Çünki xarici dili bilməyən məzun artıq indi və yəqin ki, bir neçə ildən sonra daha kəskin şəkildə əmək bazarında yüksək əmək haqqı alıb, əmək haqqı alan işi tapmaq ehtimalı az olan bir məzun olacaq. Nəinki xarici dili yaxşı bilən insanlar. Ona görə də bu da ikinci istiqamətdir. Üçüncü istiqamət olaraq rəqəmsal bacarıqlar layihəsini mən istərdim xüsusi vurulayım. Bu yıl Bakı şəhər üzrə rəqəmlər səsləndirildi. Ölkə üzrə 190 min şagird. Təxminən 7 şagirdimizdən birini artıq biz rəqəmsal bacarıqlar layihəsinə qoşa bilmişik. Bu həm də bizim informatika məzmunumuzun yeni bir istiqamətidir. Və inanıram ki, bu layihə sürətlə gedib növbəti illərdə bütün Azərbaycan məktəblərini əhatə edə biləcək. Yaxşı bir xəbər odur ki, bu tədris ilində, yəni bu təqvim ilinin sonuna qədər məktəblərə 20 mindən artıq kompüterlərin paylanmasını planlaşdırırıq. Amma biz kompüterləri əvvəldə dediyim kimi innovasiyanın nümunəsi olaraq yox, hansısa funksiyaları həyata keçirmək üçün paylayırıq və
Ən azı Bakı şəhərində bu illəri imtahanların, yəni summativ testlərin, daha dəqiq desəm summativ qiymətləndirmələrin mərkəzləşdirilmiş qaydada aparılmasını və mərkəzləşdirilmiş deyəndə onların kompüter əsaslı aparılmasını və ən azı hər bir şagirdin nailiyyəti ilə bağlı informasiyanın toplanmasını təmin etməyi düşünürük. Ümumiyyətlə, inandığımız ondan ibarətdir ki, müasir təhsilin idarə edilməsi zamanı təhsil haqqında şagirdlərin öyrənməsi haqqında məlumatların toplanılması və təhlili ən vacib qarşımızda duran məsələlərdən biridir. Çünki biz emosiyalarımız, rəylərimiz və fikirlərimiz də haqqında çox danışa bilərik, amma ən vacib məsələ həmin o rəqəmlər, həmin o statistik məlumatlardır və bu mənada hər bir şagirdin izlənilməsini xüsusi qeyd etmək istərdim və bir də onu qeyd etmək istərdim ki, istedadlı şagirdlərlə iş, yəni bugünkü təqdimatlarda da biz adətən çalışırıq istedadlı şagirdlərlə işi önə çəkək və istedadlı şagirdlərlə həmişə fəxr edirik ki, düz edirik. Onlar həqiqətən də bizim xalqımızın fəxridir. Amma onu da unutmamalıyıq ki, bütün şagirdlər istedadlıdır və yalnız onların 1-2 faizi haqqında danışırıqsa, biz yəqin ki, 98 faiz digər istedadlı insan haqqında danışmırıq. Ona görə mərkəzi sual ondan ibarət olmalıdır ki, niyə eyni şəraitdə və yaxud eyni sistemdə təhsil olan şagirdlərin 5%, 10% yüksək nəticə göstərir, digər hissəsi isə yox. Yəni, daha çox fokusumuzu o paylanmanın riyazi yerdə desəm, sağ tərəfinə yox, sol tərəfinə və yaxud da aşağı nəticə göstərmiş şagirdlərə deyə yönəltməliyik və prioritet olaraq Mervan xanımın təqdimatında göstərilən Qaradağ, Xəzər, Sabunçu rayonlarında olan və yaxud Suraxana digər rayonlarda olan şagirdlərin niyə aşağı nəticə göstərməsi bizim yəqin ki, bunun bəlli bir səbəbi var və bu səbəblər aradan qaldırılarsa həmin uşaqlar da yüksək nəticə göstərə bilərlər. Çünki mənim şəxsi təcrübəmdən Azərbaycanın istənilən məktəbində gedib uşaqlarla söhbət etdikdə o uşaqlar öyrənmək istəyirlər, öyrənə bilirlər. Sadəcə olaraq onlar üçün öyrənməyə şərait yaratmaq bizim, yəni hər birimizin burada əyləşən, bizi dinləyən məktəb direktorlarının, müəllimlərinin bir vəzifə borcudur, ikincisi isə vətəndaşlıq və mənəvi borcudur. Və bu mənada mən istərdim ki, bütün bu, yəni ayrı-ayrılıqda təbii ki, layihələr haqqında məlumat verildi. Təhsil Nazirliyi bugün 70-dən artıq innovativ layihələri həyata keçirir. Amma mən xüsusi olaraq bir təşəbbüs haqqında danışmaq istərdim. Bizim Cəfər müəllimlə birlikdə Pedagoji Universitetdə bu il yeni başlayacağımız bir neçə istiqamət əslində əvvəllər də bu istiqamətdə layihələr həyata keçirilib, amma bunu daha sistemli olaraq innovasiyalar adı altında həyata keçirəcəyimiz istiqamətləri istərdim, xatırladım və inanıram ki, bu təşəbbüslər uzunmüddətli vədədə təhsilimizə əsaslı və köklü dəyişikliklər gətirə bilər. Bunlardan yəqin ki, birincisi George Washington Universiteti ilə birgə həyata keçirilən ikili proqramda təhsilin idarə edilməsi istiqamətində. Bu layihədə 5 il ərzində sərf etməsə 140 nəfər məzunumuzun olması planlaşdırılır. 140 rəqəmi isə kiçik görünə bilər, amma həqiqət ondan ibarətdir ki, bugün bizim ölkəmizdə təhsilin idarə edilməsi və menecmenti ixtisası üzrə ölkədən xaricdə, yəni George Washington Universiteti tipli universitetdə və yaxud ondan biraz aşağı, biraz yuxarı təhsil almış 140 nəfər yoxdur. Səmid 140 nəfər də bildiyim qədərilə yoxdur, bəlkə biraz az biraz çox olar. Yəni bu rəqəm 140 nəfər rəqəmi elə də az rəqəm deyil. Bu bizim tarixdə malik olmadığımız bir mütəxəssis sayıdır və bu mütəxəssislərin təhsilimizə müsbət təsir edəcəyinə inanıram. İkinci istiqamət olaraq biz yəqin ki, həm sabah qruplarının bakalavr, sabah qruplarının magistr pillələrində göstərilən layihələrlə, yəni bu ilki fərq ondan ibarət olacaq ki, həmin tələbələr yalnız auditoriyalarda deyil, Təhsil Nazirliyinin həyata keçirdiyi həmin o 70 innovativ layihə çərçivəsində özlərini sınamağa başlasınlar. Çünki bunlar olduqca vacib məsələlərdir, istər icma əsaslı məktəbə qədər, istər məktəbinin dostu, istər STEM
istər peşə təmayüllü siniflər, yəni artıq universitet dövründən məktəbi hiss eləməyə başlasınlar və yəqin ki, məktəblərinizdə daha çox pedagoji, pedagoji universitetin tələbələrini görəcəksiniz və mən inanıram ki, biz həmin tələbələri artıq tələbəlik dövründən uğurlu müəllim olmağa sövq etməliyik. Çünki bəzən gənc müəllimlər düşdüyü mühitdə onların o qədər də uğurlu müəllim olması üçün mühit olmur, əksinə onların uğursuz müəllim olması üçün sanki bir şərait yaradılır. Amma biz bunun əksini mənə elə gəlir ki, yarada bilərik və Cəfər müəllimlə birlikdə Pedagoji Universitetdə olan bu ilki təşəbbüslərimiz inandığım ona qısa müddətdə yox, amma uzun müddətli vədədə Azərbaycan məktəbində əsaslı dəyişikliklərə gətirib çıxaracaq. Eyni zamanda hamını çox narahat edən və mən səmimi olaraq burada narahatçılığın elə bir böyük əsasını görmürəm. İnandığım bundan ibarətdir ki, əsaslı şəkildə burada həm marifləndirmə, həm müzakirələr aparılmalıdır. Müəllimlərin sertifikasiyası məsələsidir. Çünki müəllimlərin sertifikasiyası məsələsi ən azı bunu icra edəcək Təhsil Nazirliyi üçün, müəllimləri işdən çıxarmaq üçün bir alət deyil. Daha çox ümumilikdə sistemin təhsilə keyfiyyəti nəzarət alətidir. Düşünürəm, valideynlərimiz üçün də, ümumi təhsil ictimaiyyətimiz üçün də bu alətin olması, olmamasından yaxşıdır. Və sertifikasiyanın əsas mahiyyəti müəllimlərimizin arasında dediyimiz rəqabətin qurulması, onların daim hazırlıqlı olması və eyni zamanda Təhsil Nazirliyinin gözləntilərini başa düşməsidir. Çünki biz sözlərlə yox, bu rəqəmlərlə danışarıqsa, inanıram ki, bu uzun müddətli vədədə müəllimlərimizə kömək etmiş olar. Çünki müəllim peşəsi də daim inkişafda olan bir peşədir, dəyişməlidir və irəliyə doğru getməlidir. Bu qədər, yəni mən sonda hər birinizi uzun müddətli bir fasilədən sonra ənənəvi təhsilə qayıtmaq münasibəti ilə istərdim, təbrik edim. Ümid edirəm ki, bu dayanıqlı bir dövr olacaq. Təbii ki, risklər var. Risklərin olmaması bizim hər birimizdən asılıdır ki, biz nə qədər davranışımızı belə deyək, düzgün idarə edə bilsək və yaxud digər verilmiş qərarlara düzgün əməl edə bilsək, daha uzun müddətli qaydada ənənəvi təhsili davam etdirə biləcəyik. Eyni zamanda da bu ilki tədris ilinin zəfər ili olması, zəfər tədris ili olması hər bir müəllimimiz üçün, hər bir şagirdimiz üçün, hər bir təhsil işçimiz üçün bir daha malik olduğumuz dəyərləri təkrar düşünmək və onları gələcəyə doğru, gələcəyi düşünmək baxımından yenidən kəşf etmək üçün məncə əla bir fürsətdir. Hər birinizi təbrik edirəm, diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.